Bugün 7 fevral şəhidimiz, milli qəhrəmanımız Mübariz İbrahimovun anadan olduğu gündür. Səhər saatlarından insanlar, xüsusilə də məktəb şagirdləri Mübarizin məzarı önünə gəlib güllər, əkillər qoyur və ona ehtiramlarını bildirirlər. Susturdu düşmənin, kəsdi səsini, kişi tək ödədi vəzifəsini. Sən bizə örnəksən, sən şərəfimiz, qəbrin nurla dolsun, sənin Mübariz. Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günüdür. Mübariz İbrahimov 1988-ci il fevralın 7-sində Biləsuvar rayonunun Ələbad kəndində anadan olub. 1994-cü ildə Ələbad kənd orta məktəbinin 1-ci sinfinə daxil olub. 2005-ci ildə oranı bitirib. Həmin il həqiqi hərbi xidmətə çağırılıb. Əskəri xidmətini daxili qoşunların N saylı hərbi hissəsinin xüsusi təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu ilin avqust ayında yenidən gizli rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Bir müddət sonra öz arzusu ilə cəbhə bölgəsindəki hərbi hissələrdən birində xidmət etməyə başlayıb. Məlumatlara əsasən 19 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində Gizir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrik minalanmış sahəni keçib. Ermənistan silahlı qüvvələrinin çox sayıda əskər və zabitini gözlənilməz birinci həmlədə məhv edib. Sonra isə düşmənin öz silahlarından özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşüb. Düşməni ağır itkilərə məruz qoyub, onların zəif cinahlarını üzə çıxarıb. Azərbaycan döyüşçü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olub. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Milli Ordusunun giziri Mübariz Ağakərimoğlu İbrahimova Azərbaycanın Milli Qəhrəmanı adının verilməsi barədə sərəncam imzalayıb. Şəhid gizirə bu ad Azərbaycan Respublikasının müstəqilliyini və ərazi bütövlüyünün qorunub saxlanmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə verilib. Şəhid Mübariz İbrahimovun ailəsinə son məktubu. Canım atam və anam, məndən sarı darıxmayın, inşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz Mübariz. Haqqınızı halal edin.